Kesmiş ürünlerde bir champagne yaratmışlar. Adı da Man of Fars'ıydı. Böyle bir champagne var. Ve görünen şimdi de elbette bunu yaradanlar da medyada tıklı danıştılar ve dediler ki bu sözcülerden biri İran'da hem besteci milli yaratma olsun biz bu champagne'i yaratmış. Bununla ilgili biz Güney Azerbaycan'dan bu meseleye, bu champagne'e nasıl bakarız? Ben kısa olarak görüşümüzü Güney Azerbaycan'dan diye bu meseleyi. Çünkü bizim işimiz benim şahsi görüşlerim değil. Bilesiniz ki burada çok danışıklarımız olup, diyeceğim bilmiyorum 50-60 geçip yalnız bu kapsamda yani Güney Azerbaycan'dan bakış. Bizim benim şahsi görüşlerim değil. Böyle görünür. Ve Güney Azerbaycan'dan böyle görünür. Ve Güney Azerbaycan İstiklal Partisi'nin mefkuresinden ve ilkelerine dayanarak ve İstiklal mefkuresine dayanarak böyle görünür. Yoksa benim şahsi görüşüm bazen farklı olabilir. Ne çünkü şahsi görüşler farklıdır. Şahsi görüşler o zeminde olan gerçek, real ve bilimsel görüşünden farklı olabilir. Bu da normaldir. Ancak bizim azizimiz Sevil Hanım Süleymani, Amerika'dan. Azizimiz Mecit Bey Resulü. Eğer adları yanlış desem, beni düzeldiniz. Doğrudur, buyurun. Malezya'dan. Bunlar birisi doktora okuyor, birisi de tanınmış. Ya doktorasını almış bana göre Sevil Hanım. Öğrencidir. Bak, doktora okuyor. Bas. Farklamaz bunlar bizim azizlerimizdiler. İkisi de Güney Azerbaycan'a faaliyette bulunmuşlar. Böyle bunlar bu hashtag yaratmışlar. Men Farsça yani. Hashtag Farsçadır. Men ve Farsi. O ve yapıştırmışlar. Men olmuş. Men o Farsi. Yani lapu Tehran lehçesine. Ancak bunun Türkçesini dedik ki herkes bilmese yazsın bunu. Olur. Men ilen Farsça. Ancak ilanı eğer ortada bir kelime olarak işletmese o yapışar mene, olar menlen. Onda o i düşer Türk dil kurallarında. Olar menlen Farsça. Menlen değil, orada n yoktu. Yani nen diye bizim ekimiz yoktu. Len var, ilen var. Herhalde. Mesela da ki başka bir dünyada, değişik bir dünyada böyle bir hashtag düzelse olur menlen Farsça. Evet. O da ki biz de o dünyada yaşamırız. Biz bu dünyada yaşayırız. Biz bir dünyada yaşayırız ki İran devletçiliği bize gündem tayin edilir. Bizim o savaşımızı, davamızı, yolunu, söylemini ve o caddeni tayin edilir. Deyip burada düşün. Enerjiniz var, atılıp düşürürsünüz. Siz bir şöresiniz, cavansınız, bilgilisiniz. Buyurun da o iş, buyurun. Getirir. İşi size verir. Size kar fermalı verir. İşverenlik verir. Değil, buyur. Sen eğer milli mübariz değilsen, ha, bu dil. Ben sana dili üç eserim. Şafii Kepçeni de değil, ben sana dili ve işerim deyir. Şiir. Adamın mübarizesi işemeyle. O da mübariz edirdi. O da deyir, ben bilmiyorum, zabanı Agvama deyip ya zabanı Türkiye deyip, onu ben gerek bir de, çünkü ben onu 3 yıl önce baktım. Çünkü o da işemeyle edebiyat yayırdı. Onun da edebiyatı oldu. Öbürü de başka şey. Öbürü de püspüseyle. Öbürü de eşeğiyle. Yani bu cür çok sahif, eski, çok aşağı level'da. O cari sana ihanet eliri. Ve sana da değir bu. Halbuki çoktan değmelidir. Bu Celaleddin Muğlavi'nin bir hikayesi var ki birisi birisiyle bir ne iş görürmüş ne o birinin onun belinde hançel varmış. O buna diyor ki bu hançel nedir? Diyor ki herkes benden pis düşünse, bana pis düşünse ben onun karnını sökerim. O da buna diyor ki bas elhamdülillah ki ben hiç kötü düşünmürüm seni. Hiç pis düşünmürüm. Bunu herkes akıl olsa anlar ki ben hansın hikaye dedim gider okuyor. Çünkü burada demek olmaz onu.
İndi vətən işğal olub. Bu Həbib Zahirin, o gözəllikdə insanın, o mənim ən beynimin, ürəyimin içində olan ən gözəl insanlardan biri Həbib Zahirin şeirlərində, yazılarında ki, deyir, yer talanmış, ev alınmış. Bulut Qarasoğlu da bu ədəbiyyatı işlədirdi. Ne bileyim, kəndir ufanmış, bu kəlimələr işlədirlər. Ondan sonra ev sökülmüş, şəhər alınmış, ordu yenilmiş, uşağın dili değişmiş, uşağın adı değişmiş. Biri olmuş Rale, biri olmuş nə Bita, biri olmuş nə Fəriba, biri olmuş bu. Sən bu vəzdəsən, onun, o da gəlir sənə deyir ki, mən şaşıydım bana zəbanı. Sən, aa bu bir şeydir, durun təzahürət edin. Ay bu mənə fısfısadır, bəs durun. Ay qardaş, məsələ bu ehanətlər deyil. Sən bu xançəli belindən çıxarmalısan. Sən bu gücü, potansiyeli işlətməlisən. İş bitmiş. Sən hələ buna qalıbsan ki, bu mənə filan ehanət elədi. Sən hələ buna qalıbsan ki, mən ne bileyim 30 il öncə İranda dərs oxuyanda məsələn mən farsça o danışdım, məsələn farsçanı yaxşı danışa bilmədim. Mənə güldülər hamı. Mən bu Mənu Farsi'nin yazılarını ərz edirəm sizə. Mən Mənu Farsi'nin altında, hashtag'in altında yazılan sözlərdən ərz edirəm. Bir dənə Kürt yazmış, bir dənə Fars yazmış, bir dənə Ərəb yazmış. Hər şey yazmışlar. %87'si Mənu Farsi'nin, %87'si bütün ədəbiyyat kişilənilib farsçadır. Və siyasi alanda bir cilaya kimindir. Farsçasını deyim, sonra da Türkçəsini deyim. Cilayeyi İraniyani qeyri Farsi zəban. Bunu biləsiniz ki, böyle tarif olunur siyasətdə. Fars dilli olmayan İranlıların cilayəsi. Bunu biləsiniz ki, bu kələməni mən düzeltməmişəm. Bu böyle tarif. Mənu Farsi böyle tarif olunur. %87 yaranan ədəbiyyat Mənu Farsi hashtag'in altında nədir? Farsçadır. %10'u deyəcəksin bəs ki şeydir. Türkçədir, yox. İngilizcədir. %1.8'i bizim Türkçədir. Və %0.4'ü Türkiyə Türkçəsindədir. Oldu təqribən 100. Bəli. Və bu bir cilayət. Və bunlar bir dənə bir şey yaratmışlar, bu gözəl insanlar. Biraz önce dedim, yolu sənə çəkir, caddaya da çəkir, onun söyləmi də şeyli, sənə də bir ihanət eləyir, səni salır o yola. Anladın mı? Yəni, öncə o yolu çəkir. Deyir ki, bu yol budur. Enerjin var, gücün var, sən tanınırsan filan, bu da sənə savaş, bu da dava, buyurdu. Mən o Farsi. Sonra bunu gətirirsən, Əl-Ərəbiyyə də ki, İran dövlətçiliyinin gətirir, qoyduğu nə deyirlər, tezin önünə antitez qoyur, o oyunu oynayır, o topu oynayır. Əl-Ərəbiyyə də bunu birinci olaraq nə inir? Əl-Ərəbiyyə Farsi. Yayır. Sonra İran International. Bunu yayır. Çox güzel. Yəni elə yayır ki, yəni patlayır da. Təqribən, mən ən son baxanda 200 minə yaxın bu şey olubdur. Nə deyirlər? Siz bilirsiniz, tag eləyiblər ya, yayıblar ya. Trend olub, doğrudur. Hə, trend olub. Hə, trend olub. 200 min. Sonra da ki, BBC də bunu alır, danışır. Sonra İran dövləti bu işi gördü. İran dövləti yox, İran dövlətçiliyi bu işi gördü, yolu çəkdi, enerjini gətirdi, qoydu oraya, ehanətləri delədi, hər şey hazır. İndi bu yol düşdü. Bu işlər olandan sonra, BBC-dən yayılandan sonra, bu iş patlayandan sonra İran dövlətçiliyi cavab verir. Yəni, öncə krizi yaradır, sonra indi cavab verir. Deyir ki, Fərzəndani Mələki İngiliz. Toteyə İngiliz Əleyh Zəbani Farsi. Toteyə BBC. Elə bir ki, BBC eləyib bu işi. Elə bir ki, İngiliz dövləti. Əsla daxili yoxdur. İran dövlətinin yararınadır bu. Bir türlü aydınlama olur. Təbii. Onu zaten izin verilir buna. Bu işgalçı dövlətlərdə. Və bunu o test edirlər her şey ki, vəziyyət nədir?
O durumu test edilecek hal nedir? Kimler ne yazacak? Ve bir de ki, bunun önüne İran devletçiliği getirir neyiniz? İran devletçiliği getirir, menu Farsi'nin önünde ve der, kendi Farsi koyar. O da bir hashtag. O da bundan çok da şey olur. Kendi Farsi. O da Farsi şeker aslında bilirsiniz. Farsça şirindi, kendidi. Edebiyatlarında da yazılıp. Çok güzel. Bəs elə də mənu Farsi nədir? Deyir ki, məsələn, hər kəs yazsın hekayəsini desin ki, mən uşaq olanda filan yerdə mən türkçə danışdım, mənə güldülər. Məni qarışdırmadılar oyuna və ya onlarla və ya təhqir olundum və ya başqa şeylər demək istəmirəm burada. Çünki çoxunu, ən azından üçün şey eləmişəm. Bayapsi eləmişəm ki, bu nələr deyilib. Ondan sonra o da gətir, qəndi Farsiyə düzəldir, deyir ki, bu Tovtaya İngilizdir. İngiliz İranın həm bəstəciliyinə və tamamiyyət ərsinə Tovtaya qurubdur və o da mənim Farsidir. İndi İngiliz dövlətidir, buna cavab mı verir? Yox. BBC buna cavab mı? Yox. Çünki onlar bunun müxatəbi deyirlər ki, bu düzəldənlər bəllidir hashtagin, arxasındakı o ərz elədim, o planlama ki, nə cür olubdur və görürsünüz ki, və Əl-Ərəbiyyənin Farsından yayılması. Ancaq biz çox rahat deyə bilirik ki, Güney Azərbaycan Milli Hərəkət geçən 100 ildə gəlib bir yerə yetişib ki, indi yetişməyib, uzun sürədi. Böylə uzun-uzun bannerlarda, yazılarda özlərini, canlarını, ailələrini təhlükəyə salaraq gətirib yazırlar ki, ay qardaş, biz sizin işgalçılığını istəmirik, rədd edirik biz sizi. İndi siz seçin, ey işgalçı İran sistemi ki, bu Yugoslavı kimi mi ayrılacaq, bir-birimizi şığıyara, burada neçə milyonun ölməyinə və ya biraz daha insani olaraq, biraz bir-birimizi anlayaraq. Sən bizim toprağı, bizim vətəni tərk elə lütfən. 100 ildir sən bizi işgal eləyibsən. Biz buraya hakim idik, bütün bu məntəqəyə hakim idik və hakimiyyət bizimkidir. İndi hakimiyyəti siz uğurlayıbsınız, ondan sonra bizə də hökum sürürsünüz. Yox ya, belə bir şey olmaz. Ən azından Güney Azərbaycandan çıxın eşiyə. İndi ayrı yerlərə, Bəluçistana, Əl-Əhvaza, Kürdistana, Gödoğu Kürdistana və deyişik yerlərə hökum sürürsünüz, farsçılıq, faşistlik, onları qətlam edirsiniz. Ən azından bizim məmləkətdən, bizim vətəndən çıxın eşiyə. Bunu yazırıq biz. Böyük bannerlarda. Haray-haray deyirik bunu. Açıqca yazırıq ki, Güney Azərbaycan, ey əhali, ey dünya, İran deyil. Və bunu biz yazmışıq. Və bunu biz yazmışıq, İngilizcəsini də biz yazmışıq ki, South Azerbaijan is not İran. Bu İran deyil. Biz bunu deyirik və gəlib bu yerə yetişmiş, özdə büyün yetişməmiş milli hərəkətimiz. Buraya büyün yetişməmiş. Uzun sürədə yetişmiş, təbii ondan öncə zaten işqalçılığı ilə uğraşırdı. Qətlamla uğraşırdı, aclıqla uğraşırdı geçən 100 il. Yəni Rıza Şahdan bu yana arz edir 1920-lərdə. Uğraşırdı dərdinə, fəlakətinə. Hə, indi bunu da yavaş-yavaş anlamış ki, məsələ dil məsələsi deyil. Məsələ mən uşağıma bir dənə türkçə ad ala bilmirəm, şəhər nədir, adı idarəyi səbt əhval deyil. Məsələ də bu, da bu məsələni anlayıb ki, sənin səbt əhvalın gərək ola, sənin özüyü. Sənin səbt əhvalın da, nə bilim, vizarəti səbt əhvalın altında ola, vizarətin də başında sənin cəhd evlatın ola. Bunu anlayıb milli hərəkətçilər. Milli hərəkətçilər bunu anlayıb ki, lütfən icazə verin, tələb eləyirik ki, bizim də dilimiz mədrəsəmizdə dəst verilsin. Da bunu anlayıb ki, bunu, o adamı ki, bunu səndən alıb, bunu sənin qəsb eləyib, bunu verməz ki, dəli deyil ki, dualıqlı deyil ki, o adam bu işi görsəydi, bu işi görəcək olsaydı o sistem. Da onda niyə gəlirdi, alırdı. Oğru gəlib sən evindən şeyi alıb, aparıb, özdə silahları da dayıb boğazı var. Sonra sən ona deyirsən, lütfən mən filan, məsələn, buzdolabımı verir cinən ki, mən. Məsələn, uşağımın sütü onun içindədir. Məsələn, yeməyim onun içindədir. Bu salaqlıq deyilmi? Yəni, salaqlıq odur ki, axmaqlıq odur ki, siz düşməndən tələb edəsiniz, dilənəsiniz. Və düşmənin tərəhümünə, rəhminə sığınasınız. Deyəsiniz ki, ey düşmən ki, gəlibsin, mənə yox eləyəsən. Bir rəhm elə, bizə bir, nə deyilər, qıyaf elə, məsələn, bir, qoy bir nəfəs çək. O istəsəyib ki, sən nəfəs çəkəsən,
Ve bu işler görmezdi ki. O hala sanı ki hayır, Azerbaycan Cumhuriyeti'ni tahdit edir her gün. Azerbaycan Cumhuriyeti'ne deyir Bakı Cumhuriyeti. Onun hatta ihanet kalmamış ki İrançıların tarafından Azerbaycan'a, Azerbaycan prezidentine, hükümetine, devletliğine, severanlığına eliyipler. Ve Türkiye'ye de. Ve Azerbaycan'ı da başka şeyler deyipler. Demirəm. Güney Azerbaycan Milli Hərəkətçisi anlayıb ki, bu mədrəsənin, mədrəsədə mənim dilimdə dərs verilsin və ya mənim dilimdə dərs verilsin. Bu mədrəsənin bir şeyi var, bir ofisi var. Onun bir ofisin adı Amuzuş Pərvəriş, Amuzuş Pərvərişin başı Vizarət Amuzuş Pərvərişdir. Eğitim Bakanlığı veya Öğretim Eğitim Bakanlığı. Çok güzel. Bunu anlayıp ki, daha Eğitim Bakanlığı olmalıdır. Ve Eğitim Bakanlığı'nın üstünde de o bakanlıklar olmalıdır. Ve Başbakan ve Başbakan devlet ve bu Türk ol. Ve bizim olmalıdır. İran yok ha, bizim olmalı. Çünkü o ki eləmeyecek bu işi. O neylesin, dəli deyil ki. Bizi bunu daha anlayandan sonra, getirip buna yetirenden sonra, daha indi bunları elə bir ki, mən üzr istəyirəm, farsçasını deyəcəyim. O, ters vitas deyirlər. Ve de bir dende ağab eləyəcəyik ki, deyirəm ki, yoldaşlar bilsinler deyirəm. Dende ağab eləyəcəyik ki, ha, gəlin, ha, farsi, mən farsca, mənim müəllimim mənə farsca dedi, mən anlamadım, orada güldülər mənə, məskər elədilər. Yani döndük biz, bərahəninin zamanına, bu bərahəni var ya, ki bu salaklığın en şey kahramanıdır. Ki deyirəm filan yerde taxtasiyahda mən şey yazdım, Türkçe yazdım. Onu dediler yalat, mənə yalatdılar onu. Rıza Bərahəni deyir ki mən yaladım. Evet. Yani o mənim cəzam idi. Çok güzel. Biz de deyirik ki çok güzel ay Bərahəni sen bunu elədin. Sen orada zülmə məruz qaldın. Və sənin dilini sənə yalatdılar. Və sən orada taxtasiyahda gəldin. Türkçe yazdın. O okulun Türk dedim okulun gazeti olardı onu yazmışlar. Okumuşam ki kitaplarını okumuşam, hikayelerini okumuşam. Özüyle defalarca görüşmüşam. Ancak bizim tamam bu zulmü sana vaki oldu. Mezlum oldun. Sen o milletin bir insanı olarak mezlum oldun. Sonra ne oldu? 50 yıl ondan sonra 50 yılda biz bərahənini görürük. Görürük hiç. Hiçbir tepki göstermemiş. Ondan sonraki 50 ilde bu Fars'a edebiyat yaratmış. Fars dilini geliştirmiş. Ve çok Farslardan daha önde giderek, inanın çok Farslardan yok, Fars edebiyatçılarından, Fars edebiyatının uzmanlarından, büyüklerinden, onlardan çok önde giderek, Farsa edebiyat yaratmış ve Farsın edebiyatını geliştirmiş. Farsı dilini ilmiyleştirmeye çalışmış ve modernleştirmeye çalışmış. İsteyirəm bunu biləsiniz. Ağay Rıza Bərahənin ömrü buna geçibdi. Taxtasiyahı yalayandan sonra. Siz düşünün ki, biri sizə deyir ki, mən 10 yaşında olanda filan ailənin, filan ailə mənə tuttu, dövdü. Ondan sonra deyirsən, hadi tamam. Çok zulm olup sana. Neyin adın? Deyir vallahi ben gelen 50'li bütün ömrümü o aileye kulluk eladım. Yani çok sağ oldu. Bu ağla düz gelir mi? Bu mecnun bu işi görmez. Ağa Mehmet Han uşaqlıqda Zend ailesinin zulmüne uğramış. Herkes bilir ne zulme uğramış. Dövmeler ve cinayetler. Ağa Mehmet Han neynemiş biraz böyüyenden sonra? Öz kabilesine dönemden sonra. Herkes bilir Zend ailesini neynemiş. Herkes bilir neynemiş. O büyüklükte sultan. O gözellikte insan. Öyle elerler. Herkes ki sana zulmelemiş. Görürsen yüzünü yıkarsan ya burada orada. Ve onun, bütün ömrünü onun aleyhine savaşarsın. Ben... Ve bütün ömrünü onun hizmetine koymarsın. Menü Farsi hashtag yaratmış olmuş. %87'si Farsça. Demek bunun müxatibi Farslar. Ay Fars, sen bana zulmeliyende ben utandım. Ben tebize məruz kaldım. Ben mezluma. Bunu yetirmeye çalıştım. Ben ona göre bərahənini misal getirdim. Yoksa ben bərahənine bir meselem yok.
ve Berahani'nin mesela biz budur ki bir ömrünü ona zulmedene karşı koyuptur. Onu zulmedenin menfaatine koyuptur. Onu misal getirdim ki aynı buna benziyor. O tarafta bu Gendi Farsi ki yaradıklar ona karşı görürsünüz de İran krizi yarattı, problemi yarattı. Sonra ona çözümü de buldu. Çözümü de budur ki İngilizler bu işi görürler. Hemen İngilizler için, hemen İngilizistan için bütün faktlere, bütün siyasi senetlere dayanarak bu Farsları, bu Fars hakimiyetini, biz İran'ın, İran'daki milletlerin ve İran işgal altında olan milletlerin ve Azerbaycan başına getiren en çok sahmi, en çok sahmi olan İngilizistan devletidir. Yani İngilizler Farsları getirip iş başına eylemişler, sonra Manu Farsi yaradılar. İran devleti de bu yalanla suyu bulandırır. Yani Manu Farsi hashtag'ı normal bir vaziyette yakçı bir şeydi. Aydınlığı çoxaldır, agahını çoxaldır ki bize zulm olmuş. O Kürt de gelir deyir, o Arap da gelir deyir, hamı Farsça. Farsça, Farslara deyirsen ki sen bana zulm edirsin. O da deyir, özür istedim. Çok sağ ol, bağışlayın. Yok ya, o da görür ki, sende ağıl yoktu. Sana ne kadar dövürler, sövürler üzüve, bütün her şeyi, tarihi, milleti sövürler. Sen gene de deysen bana rahmele. Sende bir savaşçılık yok ki durasan. Diyorsan buradan bu yana benim evimde girme benim evime. Çık eşi. Sende bu yoktu. Ona göre buna üzü yolalık. Üzü yolalık buna deyirler. Pısmırıklık buna deyirler ki. Da onu da Fars devletçiliği anlayıbdır. Ve Fars faşistleri bunu anlayıblar. Ki bir Türk, bir Azerbaycan Türkünün yüzüne her neyi sövsen, dövsen o ahirde gedecek bir arize yazacak, beyaniye yazacak. Bir kampanya düzeltecektir. Onu bilir. Çıkacak kıyabanda biraz bağıracak sonra gedecek eve. Kıyabana çıkıp kıyabanı sahiplenmeyecek. Ona göre onlar da buna karşı, İran devletiyle bu Manu Farsi'ye karşı onlar da deyip, ha indi vaktidir. Onlar da megaleler yazıklar. Onlar da hashtagler. Bu kendi Parsi bir de biri daha çok hashtagler. Onlar da düzeldikler. Onlar da yüz binler düzeldikler. Çünkü arkasında devlet var. Biz ki bizim azizler, yoldaşlar ki böyle şey düzeldikler. Bunlar bütün milli hareketi taklil veripler. Yani yani bunu taklil azaldıplar. Endiripler. Yalnız ki ben utandım. Ay ben zecr çektim. Ben öz dilimi şey eləyebilmədim. Farsi mənim başıma nə oyun gətiribdi. Onlar da götürür məqalələr yazır ki, təsəllüt məqalənin adıdır. Hər kəs desə baxsın. Təsəllütür zəbani Farsi və əqvam-ı mühacim və İran. Ki İran var bir dənə. Burada zəbani Farsi var. Onun nizamisi də, xaqanisi də, nə bilim, Şehriyarı da bütün şairleri sustaya, Erakisi de, Hafizi de, ne hamısı da, Türkü de, Farsı da, Arabi, hamısı Farsça yazmış. Ancak bu Agvan ki eşikten hamle edip de Agvan-ı Biyabancar, şimdi bunun Arabi olsun, Türkü olsun, İran'a, bu İran bir İran varmış. Bu İran'a hamle edip de bu Farsi dili, bu Farsi'ye tesellüt edip. Onlar da böyle şeyler yazırlar. Veya gidmeti zabanı Türkiye der Azerbaycan ve mantığa. Ona götürürler yazılır. Gidmeti yoktu. Türkçe Azerbaycan'da ne yazı var, ne daş yazısı var, ne şair var, ne devlet yazısı var, ne hiçbir şey yoktu. Türkler dünen gelipler bu bölgeye. Özde hamısı bunlar değiller. Bunlar önceden Farsi danışırdılar burada. Ve Farsça ve Azerice ve Pehlevice ve değişik bir... Türkçe bir yontanmamış, medenileşmemiş bir varlıktı ki zabani Farsi. O kadar güçlüdür ki bunları eleyebilir üstüne gelsin. Evet. Üstüne gelsin. Ve bunlar ve o kadar kabiliyeti var zabani Farsi'nin ki ne diller şey olsun, ortak dil olsun. Lingua franca olsun. Hamur, bütün milletlerin arasında. İran'da agvam ya. İran milletlerin İran'ı değil. İran'da agvamlar yaşıyor. Ağaliyetler yaşayır. Farsi dili bir yapışkan kimi, bir çiriş kimi bunları yapıştırıp birbirine. Özde indi yapıştırmayıp, Rıza Şah'tan bu yana yapıştırmayıptı. Min illerdir ki her agvam ki gelse buraya ve hamlelese bu İran'a, bu intizai İran'a, o bunun içinde hazb olar ve hazm olar ve Farslaşar ve İranlılaşar. Böyle bir vaziyet istiyle tespit edelim.
Herhalde bizim son sözümüz bu barədə budur ki, milləti məşğul eləyib bu məsələlərini. İran dövlətçiliyi bunu istəyir. İran dövlətçiliyi istəyir bunlar danışılar. İran dövlətçiliyi istəyir ki, Güney Azərbaycanda və İranın başqa, İran deyilən yerin başqa yerlərində türkü dilinin qidməti, əskiliyi nə qədərdir? Onlar danışılsın ki, biz sabit eləyək ki, məsələn, 3000 il öncədən. O da sabit eləsin, 3400 il öncədən. Yəni, böyle arkeolojiyə getmək, öyle baxaq görək ki, məsələn, Səlcuqlardan bu yana biz türk olduq və ya Moğollardan bu yana və ya məsələn, Yavuz Sultan Səlim Xan həzrətlərindən bu yana və ya dünən oldu və ya əslən, yəni bunları danışaq və ya türk dilinin gücündən danışaq. Türk dili böyle güclü bir dildir, Farsi dili çox pis dildir, ya Farsi dili yaxşı dildir, ya bunları danışaq ki. Kimdir? UNESCO'da deyirlər Farsi dili Ərəbcənin yüzde, nə bilim, 38-ci ləhcəsidir. Biz Farsları təhqir eləyək, Farslar bizi təhqir eləsinlər. Yəni, bunlar danışılsın. Mütalibə vəziyyətində. Yəni, gəl məndən mütalibə elə İran dövlətçiliyi deyir. Tələb elə. Gəl yalvar. Gəl mənim qapıma. Ancaq, İran dövlətçiliyi, əziz yoldaşlar, çox pis vəzdədir. Çox ağır vəzdədir. Dünya onu yaxşı bir ölkə tanımır. Mədəni bir ölkə tanımır. İran dövlətçiliyini ərz edirəm. Bu Bərcan məsələsində də onları təhdid altına qoyurlar. Bunu qəbul elə, onu qəbul elə. Buraya hər yeri və kəmərə qoyarıq. Bunu elərik, onu elərik. O tərəfdən bunun əl qolunu kəsirlər Yəməndən, Lübnandan, Suriyadan kəsirlər. O tərəfdən hər yerini istəsələ bombardıman edirlər, vururlar. Bunların səsi çıxa bilmir. İran dövlətçiliyi Farslığı yaya bilməmiş. İran dövlətçiliyinin yetərincə gücü və qudrəti və zamanı geçən yüzyılda olmamış ki, İrançılığı, Farslığı mütləq sabit təsbit eləyə bilsin. Eləyə bilməmiş. Çox müvəffəq olmuş, amma bitirə bilməmiş işi. Bu məşğul eləməklərinə ona zaman verilir. Bunu biləsiniz ki, İran dövlətinin böylə çox pis vəziyyətdə, çox ağır şəraitdə olması İran dövlətinin bu şəraitdə çox ağır vəziyyətdə olmasını danışmırıq. Nəyi danışırıq? Hə, Farsı 30 il öncə mən dərs oxuyanda, müəllim mən türkcə danışanda, farsça danışanda güldü. Mənə zülm oldu. Təbii, hamısı düzdür, hamısı düzdür. Mən də çəkmişəm onu, mən də çəkmişəm. Mən şəxsən də çəkmişəm, hamısını da çəkmişəm. Mənim də hekayələrim var, hamının da var, hər qeyri farsında var. Hər millət ki, öbür millətin işqal altında olsa, öyle təhqir hekayələri var. Ancaq İran dövlətçiliyi, İran deyilən şey, nəsnə, çox zəif vəziyyətindədir geçən yüzyıldə. Bunu biləsiniz. Çox zəif. Bu vəziyyətdə gətir mübarizəni, milli hərəkəti bu cür şeylərlə məşğul eləmək, həyati məsələləri danışmamaq, əlbəttə ki, çox zərərlidir və bunların ücubatının zərərini çox çəkəcəyi sonra. Ki, hamı böylə şeylərə məşğuldur ki, farsca, fars yox, fars dövlətçiliyi yox, İran dövlətçiliyi, farscanın ucundan mən zülm çəkdim və böylə hekayələr, böylə ərz edirəm, mərsiyə xanib kimi, yəni oturub şikvaiyyə, öncə dedim də, cilayə, ciləməndə olmaq, cilayələmək. Siz baxsanız bu Mənu Farsinin tərifində birinci olaraq böyle yazılır. Cilayə İraniyanı qeyri Fars da bu. Həştəqi həst ki, nümayişgəri, cilayə. Bu cilayiyyə təhmək. Güney Azərbaycan Milli Hərəkatı cilayə eləyir.